Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xoş gördü sizi. Həkim işi komandası olaraq sizin sağlamlığınızı qorumaq üçün, ən əsası bu yolda doğru düzgün tibbi maariflənməyiniz üçün yenə də çox güvəndiyimiz həkimlərimiz, onların faydalı məsləhətləri, tövsiyələri ilə qarşınızdayıq. Proqramımız sizin üçün canlı yayımlanır. İlk olaraq qeyd edeyim ki, xüsusən də uşaqlarda burun əti kimi tanıdığınız adenoidlər haqqında, həmçinin boğaz əti, tonzilit haqqında, ümumiyyətlə burun tənəffüsü problemləri haqqında, onların aradan qaldırılması haqqında məlumatlar alacaqsınız. Daha sonra aşağı ətrafların varikoz xəstəliyi, daha sonra isə epileptik xəstəliklər haqqında məlumatlar alacaqsınız həkimlərimizdən. Mövzumuza keçməmişdən əvvəl isə həmişə olduğu kimi sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Sponsorumuz Dünyagöz Bakı Xəstəxanasıdır. Bəzi məlumatları nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanaları qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. 100 minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miyopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı gözüçün lizaların tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir daha təşəkkürlər Dünyagöz Bakı Xəstəxanasına və qeyd elədiyim ki, məhz tamaşaçılarımız, ilk mövzumuz, xüsusən də valideynlərimiz, analarımız daha diqqətli olun. Uşaqlarda burun əti kimi, boğaz əti kimi tanıdığımız adenoidlər, tonziliti haqqında, burun tənəffüsü problemlərinin aradan qaldırılması haqqında məlumat vermək üçün mən həkim mütəxəssisimizi studiyamıza dəvət edirəm. Hills Baku Medical Center-in otorinolaringoloq plastik cərrahı Faiq Abdullayev. Doktor, buyurun. Xoş gəlmişsiniz, doktor. Necəsiniz? Sağ olun. Təşəkkür edirəm. Çox xoşdur sizi studiyamızda görməyə. Biz sizin də xoşdur. Əminəm ki, çox faydalı məlumatlar ötürəcəksiniz. İnşallah, Allah qorusun. Bizim tamaşaçılarımıza, inşallah. Və bizə çox suallar ünvanlayırlar valideynlərimiz, analarımız sizdən. Məhz ilk olaraq adenoidlər haqqında, el arasında burun əti kimi tanınan adenoidlər haqqında həqiqətən çox geniş yayılmışdır. Siz daha yaxşı bilirsiniz öz təcrübənizdən. İstəyərdim ilk əvvəl adenoidlər haqqında bir məlumat verərdiniz. Sonra biz keçək monitor önünə artıq daha geniş izah eləyərsiniz tamaşaçılarımıza. Bəli. Demək, ilk öncə adenoidlər haqqında qısa bir məlumat vermək istəyərdim. Adenoidlər nə deməkdir? Adenoidlər burun udlaq nahiyəsində anatomik olaraq nazofaringis nahiyəsində yerləşən yumşaq limfoid toxumasıdır. Bu, sadəcə olaraq zaman içərisində uşağın immun sisteminin zəifliyindən asılı olaraq və dəfələrlə keçirdiyi infeksiyon, virus xəstəliklərinin nəticəsində limfoid toxumaların, yəni bu adenoid toxumalarının hipertrofiya uğramasına gətirib çıxarır. Və zaman içərisində hipertrofiya gətirib çıxarandan sonra demək olar, nazofaringisdə, burun udlaqda böyük bir toxuma formasını alır və bu uşaqlarda ən çox burun tənəffüsünün qarşısını alır. Monitorda yəni şəkillər var. İstəsiz bəli, şəkillərlə göstərə bilərəm, daha aydın formada olsun. Yəni tamaşaçılarımıza, izləyicilərimizə. Hal-hazırdakı görüntünüz. Bu gördüyünüz şəkil belə deyək, bu gördüyünüz toxuma adenoid toxumasıdır. Hansı ki pasiyentin, yəni uşağın endoskopik müayinəsindən sonra aşkarlanan bir toxumadır. Bu, həmin toxumaya adenoidlər deyilir. Adenoid vegetasiyası adlanır. Adenoid vegetasiyasının yəni, fəsadları pasiyentə, yəni uşağa verdiyi şikayətlər nə olur? Ən çox ağzı açıq yatmadır, gecə xoruldamalardır, ondan sonra burun tənəffüsünün pisləşməsidir, burun axıntılarıdır, uşağın halsız olmasıdır, baş ağrılarının olmasıdır, əsəbi olmasıdır. Və ələxsus burun tənəffüsünün çətinləşməsidir. Burun tənəffüsünün çətinləşməsinə gətirib çıxarır. Və adenoid toxumasının müayinə zamanı, yəni ilkin müayinə zamanı adenoid toxuması aşkarlanmalıdır. Dərəcəsindən asılı olaraq adenoidlərin 4 dərəcəsi var. Deməli, yəni birinci stadiya, ikinci stadiya, üçüncü və dördüncü stadiya. Bu stadiyalardan asılı olaraq təbii ki, endoskopik müayinədən sonra stadiyadan asılı olaraq konservativ müalicə yolu ilə də yeni uşaqlara, pasientə kömək eləmək mümkün olur və cərrahi yolla. Təbii ki, əgər müayinə zamanı aşkarlanırsa, adenoid toxuması
üçüncü, dördüncü dərəcədirsə, bu zaman artıq yəni konservativ hər hansı bir pasiyentə verdiyimiz preparatın belə deyək, heç bir təsiri olmayacaq. Müəyyən müddətdən sonra yenə də cərrahi üsulla götürülməsinə gətirib çıxaracaq. Doktor, yəni bu allergik mənşəli olsa belə? Adenoidlərin belə deyək, adenoidlər, allergiya ümumiyyətlə allergiyanın adenoidlərindən heç bir əlaqəsi yoxdur. Aha. Allergiya orqanizmin immun sisteminin xəstəliyidir. Sadəcə olaraq allergik insanlarda belə deyək, əgər adenoidlər varsa bu şikayətlər daha qabarıq olur, daha nəzərə çarpan olur, yəni burun axıntıları, çünki burun boşluğunda normal ventiliyasiya gedmir. O yüzdən də istər istəməz, misal olaraq əgər Yəni, çox özür istəyirəm, allergik rinitə bağlı adenoidlərin böyüməsi. Allergik rinit tamam ayrı bir xəstəlikdir, belə deyək. Adenoidlər tamam ayrı bir xəstəlikdir. Əgər, misal üçün, pasiyentdə allergiya da varsa, adenoidlər də varsa, sadəcə olaraq adenoidlər pasiyentin allergiyasını provokasiya edir, yəni kəskinləşdirir, daha da artırır və pasiyentin şikayətləri daha özün büruzə verir. Bu, digər bir adenoid toxumasıdır müayinə zamanı. Bu, digər bir adenoid toxumasıdır. Burada işte video formasında da var. İmkan olsun, yəni videonu da göstərə bilərik. Pasiyentin endoskopik müayinəsi zamanı burun boşluğundan daxil olunur və gördüyümüz el arasında bunlara artıq ət deyilir də. Adenoid toxuması aşkarlanır. Yenə dediyimiz kimi, adenoid toxumasının dərəcəsindən asılı olaraq, yəni həm konservativ, həm cərrahi müalicəsidir. Cərrahi müalicəsi haradasa 10-15 dəqiqə ərzində aparılan bir müalicə üsuludur. Yəni, pasiyent ondan sonra da 5 saat, 6 saat sonra artıq rahat şəkildə uşaq evə buraxılır. Ümumi anesteziya altında aparılan, 10-15 dəqiqəlik civarında olan bir əməliyyatdır, cərrahi bir əməliyyatdır. Təbii ki, göstərişdən asılı olaraq, uşağın yaşını mən istəyərdim qeyd eləyəsiniz. Adenoidlərin, ümumiyyətlə, yəni, ədəbiyyatın göstərdiyinə görə 4 yaşdan sonra kəstirmək, yəni götürmək daha məsləhətli, daha uyğun sayılır. Sadəcə olaraq, yəni, müəyyən bu zaman içərisində adenoidlərin, misal üçün, əgər 2 yaşında, 2 yaş yarımda aşağılayırıqsa, təbii ki, bu dərəcəsindən asılı olaraq adenoidlərin götürülməsi aparılır, götürülməsi iş olur. Olub mənim özümün praktikamda olub, 2 yaş, 2 aylıqda olub, misal üçün, olub hətta 30 yaşda olub, misal üçün, pasiyyət. Amma belə qanda, yəni adenoidlər, birinci, ikinci stadiya olan adenoidlər zaman içərisində orqanizm inkişaf elədikcə zaman içərisində atrofiya uğrayır, sorulub gedir. Bu bir məsələ. İkinci məsələ, uşaqlarda olan xuananın, yəni nazofaringsin, xuananın ölçüsü ilə böyüklərdə olan ölçü eyni deyildir. O yüzden təbii ki, xuana böyüdükcə əvvəl görülən birinci dərəcəli, ikinci dərəcəli olan adenoid toxuması böyük olan xuanaya nisbətən kiçik olur. Yəni demək olar ki, yoxa çıxmış formada olur. Siz 30 yaşında qeyd elədiniz ki, xəstəliniz olub, var. Bəli, necə olub ki, o yaşa qədər qalıb? Yəni? Sadəcə olaraq səriştəsizlikdən belə və yaxud da ki, düzgün endoskopik müayinə olunmuyor, düzgün aşkarlanmayıb. Və atrofiyalaşmır, qalır. Atrofiyalaşmır, xeyr. Sadəcə olaraq adenoid toxuması, yəni bu bir pasiyent deyil, bir neçə pasiyentdən, yəni mən müşahidə eləmişəm, belə deyək. Digər bir uşaqlarda yanaşı gedən xəstəlik tonzillitdir, yəni xroniki tonzillitdir, damaq badamcıqlarının. Buna da boğaz əti deyilir. El arasında boğaz əti deyilir, təbii ki, el arasında boğaz əti deyilir. Yəni də tonzillitlərin orqanizmə verdiyi şikayətlər əsnasında müalicə prosesi aparılır. Tonzillit nədir? Tonzillit damaq badamcıqlarının xroniki və kəskin iltihabına deyilir, yəni latın dilində deyilir, belə deyək. Sadəcə olaraq kəskin proseslər zamanı, əgər damaq badamcıqlarında hər hansı bir kəskin proses varsa, istəyir virus mənşəli olsun, göbələk mənşəli olsun, infeksiyon mənşəli olsun, bunlar ancaq müalicə, yəni konservativ müalicə olunan xəstəliklərdir. Xroniki vəziyyətdə, tonzillitin xroniki vəziyyətdə keçməsi bu zaman içərisində olur və orqanizmin yenə də infeksiyon, virus mənşəli xəstəliklərlə xəstələnməsi nəticəsində əmələ gələn bir xəstəlikdir. Xroniki tonzillit. Xroniki tonzillitin özünün də formaları var. Yəni, baxsaq, 4 forması var. Kompensator, subkompensator, dekompensator və atrofik formadır. Təbii ki, atrofik forma ən sonuncu formadır və bu ən çox yaşlı insanlarda, yəni adətən 25-30 yaşı keçəndən sonra əmələ gəlir atrofik forma. Sadəcə olaraq kompensator forma bu dəqiqə, misal üçün,
100 insan misal üçün statistikaya 100 insan götürsək, xroniki tranzitin kompensator forması bir 20 insanda var. Yəni bu normaldır. Siz onu daha sadə dildə izah eləyə formaları. Yəni, kompensator odur ki, yəni orqanizm, yəni glandalar, damaq badamcıqları özü özün müdafiə eləmə qabiliyyətinə malikdir. Yəni orqanizm bir dəfə insan, iki dəfə il ərzində angina ola bilər, angina ilə xəstələnə bilər. İstəyir virus mənşəli olsun, istəyir infeksion mənşəli olsun. Və bu halda müalicə olunur. Bu halda damaq badamcıqlarına toxunulmur və bu əməliyyata göstəriş yoxdur. Müalicəyə tabi olur. Ancaq bəli, konservativ müalicə ilə. Subkompensator vəziyyətdə isə xəstəlik daha da çox olur. Yəni, misal üçün, 3 dəfə, 4 dəfə olur və müəyyən damaq badamcıqlarının orqanizmə verdiyi müəyyən şikayətlər var. Hansısa həmin şikayətlərin üzə çıxmasıdır. Ayaqlarda ağrıların olmasıdır. Yəni, ən çox diz oynaqlarında, dirsək oynaqlarında ağrıların olmasıdır. Böyrəklərdə bəzən olur ağrıların olmasıdır, halsızlığın olmasıdır. Bu, yenə də pasient müayinə olunub və müayinədən sonra belə deyək, konservativ və yaxud da ki, ən çox olan konservativ müalicə olunur. Artıq dekompensator vəziyyətdə bu o deməkdir ki, damaq badamcıqları özü-özü müdafiə eləyə bilmir. Artıq öz funksiyasını yerinə yetirə bilmir və bu zaman dekompensator vəziyyətdə artıq digər şikayətlərdə oynaqda olan ağrılardır, revmatizm ağrılardır, meydana çıxır, böyrəklərdə ağrılar çıxır. Bəzən olur, ekokardiogram eləyirik, remokardit faktorları üzə çıxır, meydana çıxır və damaq badamcıqlarının il ərzində 7 dəfə, 8 dəfə, hətta 10 dəfə xəstələnməsi müşahidə olunursa, ona ağız boşluğundan pis qoxunun gəlməsi olursa, gördüyünüz kimi şəkildə var, damaq badamcıqları üzərində kasacıqlar var, lakunalar var, dəliklər var. Hansı ki, həmin dəliklərdə qida qalıntılarının toplanması olur və bu zaman artıq dekompensator vəziyyətdə yenə göstərişlərdən asılı olaraq, bir mənalı olaraq yəni cərrahi üsulla, yəni tanzilektomiya əməliyyatı icra olunur, glandalar yəni, tanzilektlər götürülür. Bu tanzilektomiya haqqında doğru bildiyimiz yanlışlar həddindən artıq çoxdur, çox zaman. Bəli, yəni pasient düzgün sadəcə olaraq müayinə olunmalıdır və lazım olan dərəcədə müayinəsi olunmalıdır. Yəni, və bəzən olur ki, pasient müraciət edir, ildə 5 dəfə, 6 dəfə angina olur, amma digər şikayətlər revmatizma faktorlarıdır. Məsəl üçün, qan analizi verib, analizdə yoxlanılır, antistreptalizin yoxlanılır, revmatizma faktorları, məsəl üçün, revmatoid faktorları yoxlanılır. Əgər norma daxilindədirsə, ekokardiogram olunur, norma daxilindədirsə, bu normal bir halda orqanizmin il ərzində bəzən olur 5 dəfə, 6 dəfə. Bu artıq immun sisteminin zəifliyindən, orqanizmin zəifliyindən asılıdır. Təbii ki, bunu immunoloqlar müalicə edir ki, orqanizmə, yəni infeksiya düşəndə orqanizm tez bir üzə verir öz xəstəliyə. Bu da damaq badamcıqları, yəni zəif orqan olduğuna görə bu prosesdə, belə deyək də, ilk olaraq damaq badamcıqlarına verir şikayətlər, belə deyək. Təbii ki, o da müayinə nəticəsində siz təyin edirsiniz. Təbii ki, müayinə nəticəsində ancaq müayinədən sonra təyin olunur. Əziz tamaşaçılarımız, mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, hal-hazırda mövzumuz el arasında burun əti, boğaz əti kimi tanıdığınız adenoidit və tanzilit haqqındadır. Həmçinin burun tənəffüsü problemlərinin həlli haqqındadır. Və qonağımız Health Baku Medical Center-ın otorinolaringoloq plastik cərrahı Faiq Abdullayevdir. Proqramımız canlı yayımlanır sizin üçün. Əgər suallarınız olarsa mövzumuzla bağlı, həkim altı ətiş Instagram səhifəmiz aktivdir, yazıb göndərə bilərsiniz. Doktor canlı yayımda cavablandıracaqdır. Mən birazdan Instagram suallarımızı səsləndirəcəm, amma hal-hazırda bir video görüntümüz var əziz tamaşaçılarımız. Buyurun izləyin, sonra mövzumuza davam edəcəyik.
Və HES Bakı Medical Center haqqında video görüntümüzü də izlədiniz, əziz tamaşaçılarımız. Bir də xatırladım ki, qonağımız HES Bakı Medical Center-in otorinolaringoloq plastik cərrahı Faiq Abdullayevdir. Faiq doktor, mən Instagram suallarımızdan səsləndirim, sonra mövzumuzə biz davam edək. Əslində, siz qismən də olsa, bayaq təbii ki, bu sualı cavablandırdınız. Ola bilər ki, tamaşaçımız yeni qoşulub. Bu suallarımız həddən artıq çoxdur. Mən bir sual şəklində ümumiləşdirib verim. Oğlum 5 yaşı var, adenoid 2-ci dərəcəlidir. Əməliyyat vacibdir mi? Müsləqdir mi qeyd edir? Xeyr, əgər 2-ci dərəcəli adenoid isə, 2-ci dərəcəli adenoidləri heç bir halda cərrahi üsula əlatdırmır. Ancaq müalicə ilə və xəstəni belə təkib eləmək lazımdır. Yəni, kontrol eləmək lazımdır, kontrolla saxlamaq lazımdır. Ən azı 6 aydan bir müayinə eləmək lazımdır təkrarı olaraq. Gözəl. Biz davam edək, digər bir mövzumuz qeyd edək ki, yenə çox geniş yayılmış bir problem olan burun tənəffüsü problemləri haqqında. Yəni, hansı problemlər gətirib burun tənəffüsü, belə deyək, gətirib çıxarır burun tənəffüsü problemini, hansı xəstəliklər deyək? Belə danışaq, burun tənəffüsü problemlərindən, yəni uşaqlarda dediyimiz kimi ən çox hallarda adenoidlər maneçilik törədir. Yəni, hansı ki, yuxarı tənəffüs yollarına aid olan orqanlardan ilkin olaraq burundur. Və burunda olan maniyələr nəticəsində burun tənəffüsünün pozulması, uşaqlarda olan adenoidlər toxumasıdır. Böyüklərə gəldikdə isə, böyüklərdə ən çox burun travması ola bilir. Misal üçün, bu xanımda gördüyünüz kimi travma alıb, burun demək olar ki, yəni üzün sağ tərəfində yerləşir. Burun çəpəri əyriliyidir, ən çox burun tənəffüsü problemini gətirib çıxardan. Təbii ki, burun çəpəri əyriliyi ilə yanaşı gedən xəstəlik artıq hipertrofik rinit olur. Bu, aşağı balıq qulaqlarının hipertrofiyası deməkdir. Avtomatik olaraq burun çəpəri əyriliyi varsa, burun çəpəri hər hansı və bir sağa və yaxud da sola əyilibsə, əks istiqamətdə yerləşən balıq qulağı digər balıq qulağının funksiyasını öz üzərinə götürərək hipertrofiyaya uğruyur və burun tənəffüsündə tıxanıqlıq yaradır, burunda tıxanıqlıq yaradır. Burun tənəffüsü problemdə ən çox müşahidə olunan burun çəpəri əyriliyidir. Burun çəpəri əyriliyindəki bir mənalı olaraq yalnız və yalnız cərrahi üsulla müalicə olunur, yəni cərrahi üsulla vertikal vəziyyətə gətirilir. Aşağı balıq qulaqları dediyimiz yumşaq toxuma lazerlə kiçildirir və pasiyentə normal düzgün burun tənəffüsü verilir. Burun tənəffüsünə yaradan problemlərdən, burun çəpərindən əlavə olaraq, aşağı balıq qulaqlardan əlavə olaraq, yenə də el arasında yayılan ən çox suallar verirlər pasiyentlər, mənim burnumda ət var. Ət dedikdə, yəni biz həkim olaraq çox şeyləri nəzərə alırıq. Adenoidlərdə ola bilər, burun balıq qulaqlarında nəzərə alırıq və burunda olan bəzi olur poliplər, burun polipləri deyirik buna. Burun poliplər də maneçilik törədə bilir. Poliplər yumşaq, yəni serikli qişadan, ən çox allergik insanlarda olsa inkişaf eləyən bir törəmədir. Poliplər inkişaf eləyir, ən çox eozinofil poliplər olur, bir də xonal poliplər olur, eozinofil poliplər ən çox inkişaf eləyir, etmoidal ciblərdən inkişaf eləyir, burun boşluğuna qədər yayılır və pasiyentin burun tənəffüsünün qarşısını alır demək olar ki. Burun axıntılarına yol açır və gələcəkdə əgər burun polipləri olan pasiyentlərdə normal düzgün müalicə üsulu, müalicə taktikası aparılmırsa, digər şikayətləri də yol aça bilir, yol aça bilir. Mən ən çox danışmaq istəyirdim burun çəpəri əyriliyindən və bir də, misal, xarici burun deformasiyasıdır, burun plastikasıdır. Ümumiyyətlə, burun çəpəri biz ən çox plastika ilə də məşğul olduğumuza görə, burun çəpəri əyriliyi ilə travmatik pasiyentlər belə müraciət eləyəndə, təbii ki, belə bir pasiyentdə, belə bir əgər travma varsa, belə bir pasiyentin istəyindən asılı olaraq belə burun çəpəri əyriliyi təkcə düzəltməklə, yəni pasiyentə hər hansı bir burnun funksiyasını qaytarmaq, təbii ki, bu yanlışdır, yəni düzgün olmayan bir işdir, belə deyilir. O yüzdən həm xarici burun deformasiyasını, normal burunu düzgün anatomik olaraq üzücülərinə uyğun normal 30 durulmalıdır, burun çəpəri düzəlməlidir, balıq qulaqları kiçməlidir, yəni buruna düzgün forma vermək lazımdır. Bu, həmin pasiyentin demək olar bir ay, əməliyyatdan bir ay gedəndən sonra. Burun estetikasında, ümumiyyətlə, yəni burun plastikasında biraz qəliz üsuldur, çünki burun əməliyyatını eləyəndə bəzən olur, pasiyentlər müraciət edir, kimisə şəkilini gətirir, mənə bu burundan istəyirəm, belə burundan istəyirəm. Burun ümumiyyətlə ilk olaraq, yəni
əməliyyat edəcək cərrah tərəfindən müayinə olunmalıdır, düzgün formada müayinə olunmalıdır. Burunun xarakterindən asılı olaraq, nazik dərli olmağından, burunun həcmindən asılı olaraq, burunun qalın dərli olmasından asılı olaraq, burunun deformasiyaya uğrayıb uğramadığından asılı olaraq, burun qığırdaqlarının elastikliyindən asılı olaraq, yəni bu formaların hamısını nəzərə alaraq, bu nüansların hamısını nəzərə alaraq, pasiyentə düzgün, misal üçün, bu digər bir pasiyentdir, travmatik burun qığır. Bu pasiyentin əməliyyatdan sonraki, yəni harsa 2-3 ay əməliyyatdan sonraki formasıdır. Yenə də pasiyentin bu nüanslar nəzərə alaraq, üz dizgiləri, pasiyentin üz dizgiləri nəzərə alaraq pasiyentə düzgün formada burun quruluşu verilməlidir. Pasiyenti başa salmaq lazımdır, izah eləmək lazımdır. Hamısını ki, yəni gələcəkdə, yəni əməliyyatdan sonraki pasiyentdə olacaq, alına biləcək burun. Olur bəzən pasiyentin istəyi ilə, yəni həkimin izah elədikləri üst-üstə düşmür. O yüzden yəni, bunlar nəzərə alınsa çox yaxşı olar. Yəni, bu əməliyyatdan 2-3 ay sonra da hardasa, yəni çox deyil. Yəni də eyni bəli, problem, bu, yəni çəpər əriliyi bu əməliyyatdan sonra olandı, yəni də burada çəpər əriliyi də var idi. Bəli, biz yəni lor olduğumuza görə, yəni biz burun çəpər əyriliyini mütləq bir formada, yəni icra edirik, yerinə yetiririk. Çünki biz burun plastikasında istifadə edərkən, yəni burun ucuna müəyyən qırdaqların yerləşdirilməsində, stratlı greflərin qoyulmasında istifadə olunan materialı biz ancaq burun çəpərindən götürə bilirik. Yəni burun çəpərindən. Həm də pasiyentə bir məsələ də var, onu da qeyd edəcəm biraz. Həm də pasiyentə belə deyək, düzgün hamar burun forması verilir. Normal bir burun forması verilir. Əsas odur ki, əməliyyatdan sonra da tənəffüs bərpa olunur ilk növbədə və təbii görüntü qalır. Mən onu qeyd eləmək istəyirəm ki, burun plastikasında, burun estetikasında burunun xarici ölçüləri kiçildiyinə görə, kiçildiyi üçün təbii ki, burun boşluğunun da, yəni istər-istəməz, burun boşluğunun da həcmi kiçilir. Yəni, əvvəlki burun tənəffüsü ilə sonraki burun, əgər burun çəpərinə toxunulmasa, burun boşluğunda heç bir iş aparılmasa, balıq qulaqlar kiçildirməsə, belə bir problemlər pasiyentin əməliyyatdan sonra burun tənəffüsünün çətinləşməsində problemlər yaranacaq. Bu misal üçün çıxardığımız bu burun çəpəridir. Burun çəpərinin əyriliyini görürsünüz necədir? Demək olar zedo burazına. Yəni, belə gəlir, belə gedir, belə. Nə qədər mani olur tənəfsin. Bəli, bu əməliyyatdan 3 ay sonra da haradasa. Nə gözəl, çox təbii görüntü. Bu əməliyyatdan dərhal sonradır. Bu, bir dəfə əməliyyat olunmuş pasiyentdir. Sadəcə olaraq, onu da vurğulamaq istəyirəm ki, bəzən olur pasiyentlər sual olaraq, zəng edib soruşurlar, biz sadəcə olaraq burun hampını, qarbinka deyilir indi ərazda, burun hampını götürmək istəyirəm. Bu da burada pasiyentdə gördüyümüz ki, burun hampı götürülüb, yəni burun hampı təkcə götürüləndən sonra, yəni burunun hansı formaya gəlib çıxması vurğulanır ki, yəni təkcə burun hampını götürməklə belə bir forma alınır burunda. Aydın oldu necə? Yəni, burada hər şey normaldır, sadəcə donqarlıq, yəni burunda. Bu pasiyentdə sadəcə olar, əvvəl bir dəfə əməliyyat olunub pasiyent. Rekonstruktiv əməliyyat olunur. Bəli, pasiyent olunub, donqarlıq götürülüb. Aydın oldu necə? Sadəcə olar, biz ikinci olaraq belə deyək, buruna normal düzgün bir forma vermişik. Bu əməliyyatdan yenə də dərhal sonradır. Bu, başqa bir pasiyentin burun çəpərinin forması da esobrazını belə deyək, esvari. Yəni, tamamilə kəsilib götürüldükdə çəpər. Bu əməliyyatdan harsa 2 il, 2-3 il sonradır. Aha, 3 il sonra. Əməliyyatdan dərhal sonradır. Bizə suallar çox zaman ünvanlayırlar ki, 6 ay keçdi, burun əyildi, çöküntülər əmələ gəldi filan. Təbii ki, burada burun əyilmələri, misal üçün, mən sizə bu pasiyenti göstərim. Bu pasiyentin öncəki burunu və 2-3 ay sonraki burunu. Təbii ki, belə bir pasiyentlər, travmatik pasiyentlər, əməliyyat olunanda pasiyentləri xəbərdarlıq olunur. Bəli, biz buruna düzgün forma veririk, 30-duruq. Sadəcə olaraq, travmatik burunlarda 1-2% əyilmələr burunda yenidən həmin yerinə qayıtması mümkün ola bilir. O, yəni, bizdən asılı olmayaraq, sadəcə olaraq genetika bunu istəyir. Orqanizmdə olan toxumalar bunu istəyir, çəkir bir balaca burunu. Yenə əhlədiniz digər pasiyentdir. Amma bu da digər bir... Bu da ikinci əməliyyatdır. Xeyr, birinci əməliyyatdır. İlkin əməliyyatdır.
Və ilkin bir əməliyyatdır. Ümumiyyətlə, ilkin əməliyyatda aldığımız effekti ikinci ildə də ala bilirsiniz? İkinci ildə biraz aşağı düşük faizli olur. Yəni, bəzən olur, misal üçün, siz əgər fikir versəz, yəni, hər bir orqanizmdə, belə deyək də, yəni, hər bir burun forması tamam ayrı-ayrı formalardır. Misal üçün, bu burundan yəni, ən yaxşı variant olaraq belə bir burun olmaq. Yəni, oxşar burunlar yoxdur. Hamısı deyək ki, eyni burun, standart burunlardır. Xeyr, biz əməliyyat edərkən, yəni, Health Baku klinikasında əməliyyatımızı icra edərkən, ən ilkin olaraq, yəni, pasiyent düzgün formada müayinə olunmalıdır. Müayinədən sonra yəni, pasiyentin şəkilləri çəkilir, düzgün forma verilir burun quruluşuna. Pasiyentlə söhbət olunur, izah olunur, pasiyentin hamısı deyilir, ondan sonra isə əməliyyat olunur. Doktor, mən istəyirəm, biz İnstagram suallarımızda çox gəlir, istəyirəm, onlardan da verim, sonra yenə biz mövzumuza davam eləyək. Bir tamaşaçımız qeyd edir ki, yenə də oğlumun 3 yaşı var, həm 3-cü dərəcəli adenoid var, həmçin tonzilit və nə vaxtdır müalicə edirik, heç bir effektin görmürük. Əməliyyat artıq etdirmək olarmı? Yenə, mən baxmaq lazımdır, müayinə eləmək lazımdır, bəli. Bu problemlər həqiqətən çox ünvanlanır. Demək olar ki, eyni suallar eyni gəlir, elə siz cavablandırmış oldunuz. Və digər bir sual da ki, həmin bu problemlər varsa, həm burunda, həm boğazda, fizioterapiya üsullarından istifadə edir, nə dərəcədə? Mən yeni bir həkim olaraq fizioterapiya, heç bir pasiyentimə indiyənə kimi məsləhət görməmişəm. Əlbəttə, yəni bu da elə doğru bilinən yanlışlardan biri oldu. Və bir də ümumiyyət həkim təyinat olsa belə, çox zaman tonzilektomiya əməliyyatından çox çəkinirlər ki, gələcəkdə görməyən problemlər ola bilər. Buna da bir aydınlıq gətirməyiniz xayiş edərdik. Bəzən olur, valideynlər, misal üçün, ən çox oğlan uşağı valideynləri suallar verirlər. Xeyr, yəni damaq badamcıqlarının cinsi orqanlarından belə bir heç bir əlaqəsi yoxdur. Digər bir sualımız, tamaşaçımız qeyd edir ki, 5 ayda artıq qoxu, iyi bilmə qabiliyyətim tamamilə itib. Bu nə əlaqədar ola bilər? Kesirdiyi, pasiyentin kesirdiyi virus xəstəlikləri ilə də əlaqədar ola bilər. Yəni, viruslar, qrip virusları ilə belə deyək. Qrip virusları müəyyən orqanizmdə yerləşən müəyyən eşitmə siniridir ki, hansı ki, qoxu siniridir ki, yəni iflic edə bilər. Yenə də müayinə eləmək lazımdır və pasiyentin hansı qoxuları qəbul edib, hansı qoxuları qəbul eləmədiyinə asılı olaraq bir cavab. İkinci cavab da ola bilər ki, burun boşluğunda yad cisim var və yaxud da poliplər inkişaf edə bilir. Ola bilər, bəli. Poliplər və yad cisimdə gətirib çıxara bilir, iyi bilmə. Belə suallarımız həddindən artıq çoxdur. Poliplərlə bağlı sualımız var ki, nə vaxt polip götürülməyə göstərişdir? Əgər kompüter tomoqramması olunur, pasiyent burun polipləri 1-2 cibi və yaxud da ki, burun boşluğuna dərəcədə yayılıbsa və pasiyentə artıq şikayət verəcək dərəcədədirsə, bu əməliyyat olunmalıdır. Ümumiyyətlə, polipin mən istəyərdim, əməliyyat olunmasa, fəsadları haqqında da məlumat verərdiniz. Əməliyyat olunmasa, polip elə bir toxumadır ki, yəni, qarşısına çıxan normal bir toxumanı özünküləşdirir, polipləşdirir. Yəni, polip getdikcə yayılır. Artıq bəzən elə bir əməliyyatlar eləmişik, elə bir pasiyentdə poliplər olub ki, hətta burun boşluğundan belə görsənir poliplər. Bütün burun ciblərinə dolur, pasiyentə baş ağrıları verir, burun axıntıları verilir. Bəzən ən çox olur, buna aspirinoid triada, aspirin üçlüyü də deyilir. Pasiyentin aspirinə qarşı, vitamin C-yə qarşı olan allergiyasıdır, asma xəstəliyidir, bir də burun polipləridir. Doktor, çox təşəkkür edirəm gəldiyiniz üçün, sizinlə olan vaxtımız bitdi. Faydalı məsləhətlər verdiniz, tamaşaçılarımızın suallarını cavablandırdınız. Çox sağ olun, yenə gözləyəcəyik. Siz sağ olun. Əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Health Baku Medical Center-in otorinolaringolog plastik cərrahı Faiq Abdullayev idi. Növbəti mövzumuza keçməmişdən əvvəl isə mən sponsorumuza bir də təşəkkürümü bildirmək istəyirəm. Dünya Göz Bakı Xəstəxanası və bəzi məlumatları sizin nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanaları qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı gözüçü linzaların tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası
ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz.